Müsaadeniz Batı Devlet Üniversitesi'nin katili müdürü adı sanlı kardeşi ve arkeolog, tarih bilimleri doktoru, doçent, tarih Dostiyev'dir. Tarih mühendisi de olmuş. Sizin adınız tarihdir ve siz tarihçi olmuşsunuz. Çünkü arkeolog tarih biliminin bir kolu hissəsidir. Tarih ərəblərdə həqiqət yolu deməkdir. Bu ad həm ərəblərdə var, həm türklərdə var. Görünür, bu səbəbdən həm də belə bir ad veriblər və həqiqət yolu hələ arxeologların da yoludur. Arxeologlar keçmişi bərpa etmək, keçmişin həqiqətlərini üzə çıxarmaq üçün daim axtarışdadılar. Əgər biz dünya tarixini götürsək, bir diaqram qursaq, görərik ki, bu bəşər keçmişinin 99,9% arxeologların səlahiyyət dairəsindədir. Yəni, insanın yarandığı gündən ta 20-ci əsrin əvvəllərinəcən arxeologların axtarışları davam edir. Hətta müasir çağda bəzən arxeoloji tədqiqatlarla öyrənilir. Misal olaraq, məhkəmə arxeologiyasını göstərmək olar. Bax, 1-ci Qarabağ müharibəsində itkin düşən, kütləvi qırğınlar nəticəsində məzarlıqlarda üzə çıxarılan insanların qalıqlarını arxeologlar aşkarlayır, təmizləyir. Bundan sonra artıq antropologlar, məhkəmə antropologları bu işə başlayır. Eləcə də 1-ci Dünya Müharibəsi, 2-ci Dünya Müharibəsinin bir çox sirli məqamları var ki, nə yazılı mənbələrdə, arxiv sənədlərində, nə audio, nə video sənədlərdə əksini tapmayın. Və bu məsələləri aydınlaşdırmaq üçün arxeologlara müraciət olunur, müəyyən döyüş məkanlarıdır, müəyyən hərbi texnikanın dəqiqləşdirilməsi və digər məsələlər. Əgər 19-cu əsrdə düşünülürdü ki, arxeologiyanın xronoloji sərhədi 17-ci əsrdə bitirsə, bugün heç bir ölkədə belə bir yanaşma yoxdur. Yəni, arxeologiyanın xronoloji çərçivəsi daş dövründən başlayır, müasir çağımıza qədər davam edir. Və görünür, insanlara ad qoyulanda həm də onların gələcək taleyi, peşə fəaliyyəti müəyyənləşdirilirmiş. Talih elə gətirib ki, orta məktəbdə mənim tarix elminə həvəsim olub, maraq olub və ən çox da qədim çağlara, orta əsrlərə, İslam sivilizasiyasına, İslam mədəniyyətinə. Görünür, bu mənə gətirdi arxeologiyaya, arxeologiyada isə İslam devrinə, İslam arxeologiyasına. Hərçənd bugün İslam arxeologiyası deyəndə bəzi insanlar düzgün başa düşmür. Buna dini don giyindirməyə çalışırlar. Bu əsla belə deyil. Dünyada İslam arxeologiyası biz istəsək də, istəməsək də mövcuddur. Və dinlə bağlı həqiqətən də arxeoloji sahələr var. Kilsə arxeologiyası var, Bibliya arxeologiyası var, Xristiyan arxeologiyası var. Amma İslam arxeologiyası əsla bunlarla eyni şəkildə qəbul oluna bilməz. Diqqət yetirsək, Bibliya arxeologiyasının məqsədi, məramı ancaq
Bibliya hadisələrini təsdiqləmək üçün arxeoloji dəlillər axtarmaq, üzə çıxarmaq, bununla da o dini hekayələri təsdiqləmək. Kilsə arxeologiyası əsasən xristianlığın əsas məbədlərini, kilsələri, onların tiplərini və sair məsələlərlə məşğul olur. Xristian arxeologiyasına gəldikdə isə bunlar daha çox erkən xristian dövründə xristian mənəviyyatı ilə bağlı problemlərdən. Yeri gəlmişkən deyim ki, Azərbaycanda da kilsə arxeologiyası mövcuddur. Əgər 50-ci illərə qədər, 60-cı illərə qədər bu sahə xristianların rəhbərlik etdiyi sahə idisə, Alban xristian abidələrini, yəni Azərbaycan ərazisində olan qədim xristian abidələrini ermənilər, ruslar, digər millətlərin nümayəndələri tədqiq edirdisə, Mingəçevir qazıntılarında vəziyyət dəyişdi. İlk dəfə Azərbaycanlı, müsəlman arxeoloq Rəhim müəllim Alban xristian məbədlərini tədqiq etdi və Mingəçevir 3-8-ci əsrlərdə kitabında bir növ xristianlığı öyrənən arxeoloq kimi çıxış etdi. Daha sonra Rəşid Göyüşov, onun ardınca Mübariz Xəlilov, Natiq Alışov, Vilayət Kərimov, Aliyə Qərəhmədova. Bax, bütün bu şəxslər Azərbaycanda kilsə arxeologiyasının yaranmasında, inkişafında xüsusi rol oynar. Bunun əhəmiyyəti nədədir? Çünki bugünkü günümüzdə də ermənilər hətta, mən deyim ki, 2-ci Qarabağ müharibəsindən sonra yazılan əsərlərində Qarabağın Alban xristian məbədlərinə iddialıdırlar və hesab edirlər ki, bu abidələr xristian ermənilərindir. Və təbii ki, onların həvadarları da bu fikirdədirlər. Bax, bu fikirləri darmadağın etməkdə həmin adları çəkilən Azərbaycanlı arxeoloqların xidmətləri böyükdür. Mən istərdim ki, bir neçə kəlmə də Azərbaycan elmi üçün, Azərbaycan tarixi üçün Bakı Dövlət Universitetinin professoru, arxeologiya, etnografiya kafedrasının qurucusu, təşkilatçısı və uzun müddət 1976-cı ildən 93-cü ilə qədər bu kafedranın müdiri olmuş Məhəmməd Əli Hüseynovun Qarabağda Azıq və Tağlar düşərgələrində apardığı arxeoloji tədqiqatları haqqında bir neçə kəlmə deyim. Əgər Məhəmməd Əli Hüseynovun tədqiqatlarına qədər Azərbaycanın qədim tarixinin yaşı 5000 illə ölçülürdüsə, 6000 illə ölçülürdüsə, bu tarixi İshaq Cəfərzadə bir qədər qədimləşdirib Qobustan abidələri əsasında mezolit dövrünə, eradan əvvəl 8-ci minilliyə, 9-cu minilliyə, 10-cu minilliyə qədər apara bildisə, Məhəmməd Əli Hüseynov Azərbaycan tarixini 2 milyonluq qədim köklərə malik olduğunu sübut elədi. Məhz Azıq mağarasında aparılan tədqiqatlar Məhəmməd Əli Hüseynova imkan verdi ki, Quruçay mədəniyyətini kəşf etsin. Bu, dünyada ən qədim mədəniyyət olan Olduvan mədəniyyəti ilə səsləşirdi. O zaman Missirdə ikinci belə bir abidə yox idi. Və
tapıntılar, arxeoloji kəşflər Qafqazın insanın yarandığı, ilk məskunlaşdığı məkanlardan biri olduğunu sübut elədi. Və bəlli oldu ki, bu abidə dünyada unikal bir abidədir. Çünki dünyada ikinci elə bir abidə yoxdur ki, qədim insanın üç növünün yaşadığını sübut eləsin. Yəni, bu antropologlar bunu daha yaxşı bilirlər. Çünki bəşəriyyətin formalaşmasında üç nəsil, insan nəsli, cinsi, belə deyək, xüsusi rol oynayır. Bu Homo erectuslardır, Neandertaldır, müasir fiziki tipli insandır. Və Azıq mağarasının ən alt qatları, yəni ilk məskunlaşma devrindən başlamış da sonraki mərhələlər Musiye dövrünə, yəni orta paleolitə qədər mövcudda ardıcıl izləmək olur. Və birinci Homo erectus'un yaşadığı dövr, hansı ki başlayır 2 milyon ildən əvvəldən, da Azıqa görə 850 min ilə qədər ki, dövrdə. Bax, bu Homo erectus'un fəaliyyəti nəticəsində 4,5 metrlik mədəni təbəqə yaranmışdı. Yəni, insanın fəaliyyəti nəticəsində yaranan təbəqə. İkinci Aşil dövrüdür. Bu arxeoloji terminlərdir. Növbəti mərhələdir. Bu mərhələdə deməli 6-5-ci təbəqələr formalaşır. Həmin təbəqələrdən də 5-ci təbəqədən rəhmətli Məmməd Əli müəllim Azıxantropun çənə sümüyünü tapdı. Sübut elədi ki, 350 min bundan öncə yaşayan insana məxsusdur. Bu, elmdə Azıxantrop adı ilə məlumdur. Yəni, Neandertal tipli insanlara keçid mərhələsidir. Neandertallar 150 min il bundan əvvəldən ta 40 min il, bundan 35 min il bundan əvvələ qədər yaşayıbdır. Və nəhayət müasir fiziki tipli insanlar. Bax, beləliklə biz görürük ki, daş dövrünün bütün mərhələlərində bu mağarada insan yaşayır. Və o zaman bu hadisə təkcə Azərbaycan üçün əhəmiyyətli deyildi, dünya üçün əhəmiyyətli idi, dünya elmi üçün əhəmiyyətli idi. Və eyni zamanda həmin o 70-ci il tapıntıları bütün eseridə arxeologiyanın, daş dövrü arxeologiyasının, paleolitin qədim mərhələsinin öyrənməsinə bir növ təkan vermiş oldu. Bütün dövrlər Azərbaycanda bəşəriyyətin keçdiyi bütün dövrlər parlaq abidələrlə təmsil olunur. İndi keçək əkinçilik mədəniyyətinə. Sivilizasiya hardan başlandı? Bunun başlanğıc nöqtəsi hardadır? Erkən əkinçilik mədəniyyətinin istehsal təsərrüfatının yaranması. Sivilizasiyalar sonra yarandı, Tunc dövründə yarandı. Eradan əvvəl 4-cü min illiyin ikinci yarısından artıq bir sivilizasiyadan danışırıq. Amma sivilizasiyanın bünövrəsi istehsal təsərrüfatına keçidlə, neolit dövründən. Və Azərbaycanda Şumutəpə mədəniyyəti var. Bu mədəniyyət erkən əkinçilərin mədəniyyətidir. Metal. İnsan ilk süni metalı, yəni tuncu eradan əvvəl 4-cü min ilin ikinci yarısında əldə etdi. Və biz görürük, yenə Azərbaycan, Qafqaz öndədir.
Düzdür, Misirdəki kimi, iki çay arasındaki kimi burada erkən sivilizasiyalar bir qədər göz başlandı. Amma Mısırda olduğu kimi, iki çay arasında olduğu kimi artıq eradan əvvəl 4-cü minilliyin ikinci yarısında Azərbaycanda biz görürük ki, tunç metallurgiyası var. Və Qafqaz, o cümlədən Azərbaycan, tunç metallurgiyasının mühüm mərkəzlərindən biri idi. Dəmirin kəşfi, qara metallurgiya. Qara metallurgiyanın meydana çıxması bəşəriyyətin inkişafında dönüş nöqtəsi oldu. Yəni, insan ilk metalla, dəmirlə, üzr istəyirəm, hələ eradan əvvəl 6-cı minillikdə tanış olub. Amma bu meteorit dəmiri idi. Qara metallurgiya isə başlandı eradan əvvəl 2-ci minilliyin ortalarından, Ön Asiyada və Anadolu'da. Qafqaz, o cümlədən Azərbaycan, qara metallurgiya erkən başlayan ölkələrdəndir. Bax, bir nəzər yetirək. Eradan əvvəl 2-ci minilliyin ikinci yarısında Anadolu'da qara metallurgiya meydana çıxdı. Sonra onun yaxınlığında olan ərazilərdə, 2-ci minilliyin sonu, 1-ci minilliyin əvvəlində Azərbaycanda, İranda, Yunanistanda, Avropada, eradan əvvəl 8-ci əsrdə, Hindistan, Mərkəzi Asiya keçdi 8-ci, eradan əvvəl 8-ci Asiya, Mərkəzi Asiyadan Hindistana eradan əvvəl 7-6-cı əsrlərdə, Çində 6-cı əsrdə qara metallurgiya. Və qara metallurgiyanın əhəmiyyəti nədə idi? Biz bugünkü günlə müqayisə eləsək, təsəvvür edin ki, rəqəmsal texnologiyalardan istifadə edən ölkələr, bir də bu texnologiyadan istifadə etməyən ölkələr. O qara metallurgiyanın olduğu ölkələr sürətlə inkişaf etməyə başladı və mərkəzləşmiş qüdrətli dövlətlər yarandı. Onlardan da biri Manna dövləti idi, Cənubi Azərbaycanda. Tərəflər, kafedramızda etnologiya ixtisası var. Nəyi öyrənir bu ixtisas? Etnologiya xalqları öyrənən elm sahəsidir. Əslində, etnologiya elmi əvvəllər də Azərbaycanda olub. Hətta Bakı Dövlət Universitetində arxeologiya kafedrası 1922-ci ildə yaranıb. Paxomov, Yevgeni Paxomov rəhbərlik edirdi. Onda kafedranın adı belə adlanırdı. Arxeologiya, etnologiya, numizmatika. Və Sovet məkanında, Sovet dövründə artıq etnografiya adı altında bütün o xalqların həyatı, deyək ki, mənşəyi, dil, etnik münasibətlər və sair proseslər etnografiyanın istiqaməti kimi qəbul olunurdu. Amma biz əgər diqqət yetirsək, dünyada baxış tamam başqadır. Etnologiya daha çox ümumi nəzəri problemləri işləyir. Etnografiya isə daha çox yönəlib çöl tədqiqatlarına. Amerikada biraz da fərqlidir. Amerikada deyək ki, arxeologiya, etnologiya, lingvistika, bunlar hamısı antropologiyanın tərkibindədir. O ki, qaldı antropologiya. Antropologiya maraqlı bir elm sahəsidir, insanı öyrənən bir sahədir və Amerika Birləşmiş Ştatlarında bu xüsusilə böyük nüfus sahibidir. Yəni, burada həm arxeologlar, həm lingvistlər, həm etnologlar antropologiyanın istiqaməti altında tədqiqatlar aparırlar. Əgər ABŞ-ın antropologiya cəmiyyətinə baxsaq, ən azından onun 25%-ni
arxeologlar təşkil edir. Bu yalnız Amerika Birləşmiş Ştatlarındadır. Çünki Avropa, Qərbi Avropa istərsə də Asiya ölkələri olsun, burada tamamilə başqa mənzərədir. O cümlədən bizim ölkədə arxeologiya müstəqil bir sahədir. Etnologiya da eləcə, antropologiya əslində insanı öyrənən elm kimi həm müasir insanı öyrənir, həm də qədim insanların həm fiziki quruluşunu, həm onların mədəniyyətini, həm sosial quruluşunu, ona görə də bu antropologiyanın daxilində də ixtisaslaşmalar var. Deyək ki, mədəni antropologiya, fiziki antropologiya, bioloji antropologiya da deyirlər buna. Çox vaxt bioloji antropologiyada həm də fiziki antropologiya öz əksini tapır. Bir də sosial antropologiya. Bizim kafedrada məhz bütün bu istiqamətləri əhatə edir, onun tədrisi ilə məşğul olur. Və eyni zamanda kafedrada həm arxeologlar çalışır, etnoqraflar çalışır və antropologlar. Siz həm də şərtilə baxmışsınız, başlıq etmişsiniz arxeoloji işlərə. Şəmkirin əsl sənət ellərində şamxor edirlər. Sonra şəkillik illərdə bir başlamışam şəmkir eləməyə. Əslində daha qədim adı necə oldu? Ərəb mənbələrində şəmkir türk formasıdır, türk deyilişidir. Ərəb mənbələrində şəmkur gedir. Yazılı qaynaqlarda daha çox biz şəmkir sözünə rast gəlirik. Çünki yazılı mənbələr əsasən ərəb dilindədir, fars dilindədir. Amma bu şəhər Sabirlərin yaratdığı şəhərdir. 5-6-cı əsrlər bilirsiniz təlatumlu bir dövrdür. O hadisələr həddən artıq sürətli baş verirdi, hərbi siyasi hadisələr və türklərin Azərbaycana axını sürətlə gedirdi. Bax, həmin o 5-6-cı ildə Azərbaycana gələn Sabirlər bir neçə şəhər yaradıblar. Yəni, köçərilərin oturaqlaşması prosesi gedirdi Azərbaycanda. Bax, onlardan biri Şabrandır, biri də Şəmkirdir. Şabrandır. Bəli, Şabran da Sabirlərin şəhəridir. Hətta Saburan, deməli, rəhmətli Rəşid müəllim, Şabran şəhər yerində arxeoloji qazıntılar aparanda orada şüşə bir qap çıxmışdı. Onun altında əməli Saburan, yəni Sabiran sözündən bu Sabirlərin şəhər olmasını hətta artefaktlar da sübut edir yazılı mənbələrdə. Və bu şəhər hardasa 5-ci əsr, 5-6-cı əsrdə formalaşsa da, onun yüksək inkişafı İslam dövrünə təsadüf. Eləcə də Şəmkir. Şəmkir qədim şəhəridir. Onun haqqında Bəlazuri yazır ki, 643-cü ildə ərəblər Şəmkiri tutdular, işğal etdilər. Və bu şəhər qədim şəhər. Yəni, 7-ci əsrdə artıq bu şəhər qədim şəhər sayılırdı. Şəmkir şəhəri Monqol işğalı nəticəsində dağıdılıb. Şabran isə fərqli olaraq 18-ci əsrin əvvəllərinə qədər davam edib fəaliyyətini şəhər kimi. Ruslar Mongol Tatar deyirlər. Biz isə ayırırıq, Mongolları ayırırıq Türklərdən. Rus tarixində çox şeylər saxtalaşdırılırdı. Yəni, xüsusilə Sovet dövründə əslində planda
Sovet devrində SSR-də Türkəfobiya hökm sürürdü. Bunun da səbəbləri var. Çünki SSR-nin böyük bir hissəsini Türklər təşkil edirdi. Həm etnik baxımdan biz baxsaq, Slavyanlardan sonra SSR-də etnik baxımdan ən böyük belə deyək də, insan kütləsi, toplumu Türklərdən ibarət idi. Ona görə də bax, belə bir nəzəriyyə uydurmuşdular ki, Mərkəzi Asiya xalqları bunlar Türk deyirlər, sonradan türkləşiblər, Azərbaycanlılar sonradan türkləşiblər və s. Hətta bu məsələdə Stalinin də xidmətləri az olmayıb. Ümumiyyətlə, onun, məsələn, Xəzər dövləti haqqında yəqin ki, eşitmişsiniz. Bəli, xaqanlıq, özü qüdrətli bir xaqanlıq olub. Məsələn, Stalinin ona münasibəti çox mənfi idi. Xəzərlərə qarşı. Amma gəlin görün, Kiyev Rus dövlətinin yaranmasının səbəbkarı kim idi? Həmin o xaqanlıq. 9-cu əsrə qədər Kiyev Rus dövlətində rəsmi dil türk dili idi. Sənədlər çıxır. Məsələn, Kiyev Rusun sənədləri, diplomatik sənədlər. Kərgüzar dərkənar qoyub. Oxudum. Bu hansı dildədir? Türk dilindədir, Xəzər dil. Yəni o dövlətçiliyi formalaşdırmaqda türklər kömək elədi ruslara. Digər tərəfdən bir problem də var, bunu xüsusi mən qeyd eləməliyəm. Nəyə görə Stalinin xüsusilə İkinci Dünya Müharibəsindən sonra SSR-də olan Türk xalqlarına qarşı münasibəti daha da kəskinləşdi. Onsuz da münasibət o qədər yaxşı deyildi, yadınıza salın. Mircəfər Bağırov olmasaydı, indi bugünkü Azərbaycanlılar öz torpaqlarında yaşamazdı. Çünki bütün Türk xalqlarını uzaqlaşdırırdı. Kırım tatarları bugünəcən qayıda bilmirlər öz vətən. Məsəti türklərini buraxmırlar. Sonra Palkar Çərkəzlərdir, onları da köçürtdürdü. Yəni bütün o Türk xalqlarının hansı ki böyük bir massiv idi, onları Qafqazdan uzaqlaşdırdı. Şimali Qafqazdan, Qaradəniz ətraflarından və s. Digər tərəfdən, yeganə o SSR-nin məqsəd qoymuşdu. Əslində, deməli, qarşısı SSR-i nəzərdə tutmuşdu ki, ələ keçirməlidir. Necə ki, nə qədər genişləndirdi İkinci Dünya Müharibəsindən sonra. Türkiyə dirəniş göstərdi. Türk diplomatiyası qalib gəldi. 1 metr torpağı da SSR-yə vermədi. Daxil oldu, tez bağlı. Deməli, orada hətta ermənilərlə gürcülər arasında mübahisə edirdilər ki, Qars Vilayət Komitəsinin katibi kim olacaq? Erməni yoxsa gürcü? Türkəfobiyada bir səbəbi də odur. Məsələn, 50-ci illərin əvvəlində Stalinin bir məqaləsi çıxdı və elan elədi ki, Xəzər dövləti bu parazit bir dövlət olur. Tarixdə heç bir rol oynamayıb. Artamanov, hansı ki Xəzər dövlətini öyrənirdi, yeganə arxeolog, tarixçi idi ki, öz mövqeyini qorunu saxladı. Qalan tarixçilər başladılar tarixi saxtalaşdırmağa, Xəzər tarixini. Eləcə də Azərbaycan tarixini götürək biz. Yəni, bizim qədim tariximizin, orta əsrlər tariximizin bir çox vacib, ümdə problemləri SSR-yə lazım olan konsepsiya əsasında həll olunurdu. Azərbaycançılıq
ideologiyası əsasında yox. Və bugün də görülür, səbəb odur ki, İslam arxeologiyası deyəndə bəzi şəxslər buna şübhə ilə yanaşır ki, belə bir arxeologiya var, niyə İslam arxeologiyası, niyə orta əsr arxeologiyası deyil bu? Çünki bir şey başa düşmək lazımdır. Azərbaycan İslam dünyasının bir parçası olub və İslam sivilizasiyasının formalaşmasında, inkişafında böyük töhfələr verildi. Və İslam arxeologiyasına niyə biz haqq qazandırırıq? Yəni, biz bilirik ki, ayrı-ayrı regionların arxeologiyası var. Antik arxeologiya var, umumi bir Yunan, Roma mədəniyyətini, sivilizasiyasını özündə ehtiva edir. İslam arxeologiyası da eləcə İslam coğrafiyasında yaranmış bir mədəniyyəti, umumi mədəniyyəti özündə ehtiva edir. Başlayır İspaniyadan Çinə qədər, Nil çayından Volqa boyuna qədər. Yəni, bax, bu geniş bir ərazidə dini inanclar, hüquqi normalar, mənəvi, əxlaqi normalar və digər aspektlər bütövlükdə umumi bir mədəniyyətin yaranmasına gətirib çıxartdı. Bunu arxeologlar çox gözəl bilir. Məsələn, umumi İslam arxeologiyasında biz görürük ki, istər memarlıqda, istər keramikasında, istər bədii metalında, ümumiyyətlə incəsənətdə oxşarlıq, vahid bunun İslam incəsənəti var. Amma oyunla belə, istər Mərkəzi Asiya olsun, istər İspaniya, müsəlman İspaniyası olsun, istər İran olsun, istər Volqa boyu olsun, eləcə də Azərbaycan özünə məxsus mədəniyyəti var. Yəni, umum İslam mədəniyyətində məhəlli mədəniyyətlər bir tərəfdən də o gələnəklərdən bəhrələnir. Yəni, yerli adət-ənənələr İslam mədəniyyətində davam edir. İslam pərdəsi altında. Mədəniyyətin bitməyəksiz Ertəsinin davam etdiyi orta əsrlərdə orada demək bayan, dolan, qızışıraq onların çəkmişsiniz, yəni nasıl klasikliyə deməli, söhbət yəqin burada sualtı arxeologiyadan gedir. Sualtı arxeologiya. Arxeologiyanın müxtəlif sahələri var. Ən maraqlı, həm də ən çətin sahələrdən biri sualtı arxeologiyadır. Ateşpərəstliklə bağlı söhbət. Amma ilk növbədə deyim ki, Əmravan bizim ən yaxşı öyrənilmiş sualtı arxeoloji abidəmizdir. Vaxtıkən şəhər olur. Harada yerləşir? Bu Salyan rayonunda yerləşir. Onun bir hissəsi suyun altındadır. Xəzərin, indi yəqin çox hissə üzə çıxıb. Bir hissəsi qurudadır, sahil boyunca. Və rəhmətlik Viktor Kıvaçidze Azərbaycanda sualtı arxeologiyanın banisidir. Bəli. Bu etnik baxımdan gürcü olsa da Azərbaycanı sevən bir şəxs idi. Həm də Azərbaycanlılarla qohum idi, qarışmışdı. Dəvələri Azərbaycanlı idi. Bu şəxs Xəzər akvatoriyasında xeyli abidələri kəşf. Hərçənd bunu demək lazımdır ki, sualtı arxeologiya ilk cəhd Abbasqulu Ağadan başlayıb. Abbasqulu Ağa Bakıxanov 1840-cı ildə hətta Viktorun bir məqaləsi var. Deməli, o iki gəmi kirayə götürüb, bax, həmin o Qəndavanı ilk dəfə o aşkarlamaq istəyir. Biz də o vaxtı arxeologlar zəif idi, bunu tapa bilmədilər. Amma cəhd Bakıxanovdan gəldi.
Və Bakıxanov yazırdı ki, burada şəhər olurdu. Həmin suların altında. Doğrudan da elə çıxdı. Viktor Kvaçici onu kəşf etdi. O ki, qaldı ateşpərəstliyə. Təbii ki, Azərbaycanda Zərdüştlük dini olubdu. Bunu inkar etmək olmaz. Amma geniş yayıldı. Əsas Şimali Azərbaycanda geniş. Cənubi Azərbaycanda təbii ki, o mərkəz idi. Ən böyük məbəd də orada idi. Şimala gəlince isə, Şimalda bütpərəstlik uzun müddət hakim olub, sonra xristiyanlıq, Zərdüştlük, məsələn üçün, Dərbəndə qədər izləri var. Amma deyək ki, xristiyanlıq qədər, İslam qədər bu din, deyək ki, Şimali Azərbaycanda Cənubdan fərqli olaraq geniş yayıla bilmədi. Ən yaxşı öyrənilmiş abidə Füzuli rayonundadır. Yeditəpə. Siz bütpərəstlik yayılmışdır. Bəli, Azərbaycanda bütpərəstlik, hətta xristiyanlıq olan vaxtda da Azərbaycanda bütpərəstlik öz mövqeyini saxlayırdı. Söhbət hansı bütlərdən gedir? Bütpərəst deyəndə bu qədim dinlər nəzərdə tutulur. Məsələn, Qarabağın özündə İslama qədər bütpərəstlik olur. Daş heykəllər ki var, kifayət qədərdir Qarabağda. Eləcə də Şirvandan tapılıb, Şamaxıdan və digər Azərbaycan regionlarında bu bütlərə sitaişlə bağlı idi də, əcdadlara sitaişlə bağlı idi. Hətta Vaçaqan Avvam hökümdarı bütün sitaişə görə cəzalandırırdı. Həm bütpərəstlikdən əl çəkmirdisə bu adam, bunu edam edir. Onun belə, insanlar öz dinlərindən dönmürdülər. Yəni, İslam gəldi, İslam bütpərəstliyi Azərbaycanda tamamilə ləğv elədi. Məsələn, o 40 çıraq var yerisi bu vaxtı. 40 çıraq abidəsi bu Monqol dövründə yaranan abidədir. Monqollar çox qəribədir. Bizim tariximizdə Monqollar ancaq vəhşi, barbar kimi təqdim oldu. Amma heç də belə deyil. Bəli, birinci mərhələdə onlar yürüşlər zamanı, işğal zamanı xeyli dağıntılar törətdi, bu inkar edilməzdi. Amma digər tərəfdən Monqollar qurucular idi. Böyük dövlət yaratmışdılar, Elxanilər dövləti. Və Monqollar həm də şəhər salanları idi. Şəhər salan, yadda saxlamaq lazımdır. Bunlar qurucular olur. Barbarlar şəhər yaratmır. Və Cənubi Azərbaycanda bir neçə şəhər yaradıblar. O cümlədən Sultaniyə. Şimali Azərbaycanda Mahmudabad. Qırçıraq həmin Mahmudabad şəhərinin xarabalıqlarıdır. 13-cü sonu 14-cü əsrin əvvəllərində yaradılmış şəhərdir. 16-cı əsrə qədər devam edib həyat burada. 16-cı əsrdən sonra tənəzzül edir. Monqollarda muğamlar, muğam tayfaları. Eşitmişsiniz muğam? Moğollar, bunun əslində qalanda Monqollar biz indi çox vaxt ayırır. Monqolların xeyli qismi türk tayfaları idi. Bəzən də onları ayırmaq çətindir belə. İkincisi də əgər biz baxsaq, tarixdə türklərin qədim yurtlarından biri də Monqolistandan başlayır ta Urmiya gölünə gələr. İndi Urmi nəzəriyyəsi var ki, eradan əvvəl 3-cü minillikdə burada türk tayfaları yaşayırdı. Eləcə də biz götürək, çox qəribədir. Tarixdə bu günləri biz möhtəşəm ki, tikirlər deyirik, hərb memarlığı nöqteyi nəzərdən. Bunlar əksər hallarda türklərə qarşı ucaldılır.
Böyük Çin səddini hamı tanıyır. Hamı bilir ki, bu qədim dövrün ən bəşəm tiklisidir. Yaxud Qafqazda elə adam olmaz ki, Dərbənd səddi, Qeyliçay səddi, Beşbarmaq səddi haqqında məlumatı olmasın. Aslında bax, bu səddlər kimə qarşı tikilmişdir? Hunlara qarşı. Çünki Hunlar bəşər tarixində böyük bir dönüş yaratdılar. Yəni, Moğolistandan başlayıb ta İtaliyaya qədər gedib çıxdılar. Bütün tarihi tamamilə dəyişdilər. Çin səddi barədə çox maraqlı şeylər danışırlar. Məsəl üçün, indiki texnologiyalarla hər bir səddi biz tikə bilərik. Biz o vaxtı səddiqatın xəstəsiz texnoloji səddi, o uzunluğunda, o hündürlüyündə. Bu mümkündür. Siz Köydə zaman vermədən müsibətli. Biz hərdən qədim insanları çox primitiv qəbul edirik ki, bunlar o dövrdə yaşayır. Məsələn üçün, Türkiyədə Göbəkli Təpə abidəsi var. Dünyanın ən qədim məbədi sayılır. Məsələn, əvvəllər belə bir nəzəriyyə var idi ki, əvvəl şəhərlər yarandı, sonra məbədlər, monumental məbədlər. Göbəkli Təpə hər şeyi dəyişdi. Bu nədən ibarətdir? Bax, bu günəcən alimlər ona cavab tapa bilmir. Mezolit dövrün, yəni eradan əvvəl 9-cu minilliyə aiddir. Mezolit dövrünə düşürdü. Mezolit dövründə, anda ki, onda hələ təkər yox idi. Araba nəqliyyat vasitəsi yox idi. Bunlar kərxanadan 20 ton, 30 ton, hətta 50 ton ağırlığında daşı kərxanada necə kəsirlər və necə o məbəd sahəsinə gətiriblər. 100 kilometre uzaq. İndi bizim şartla neçə ton tutur? 10 ton tutur da 10 kub yük götürür. Qoy, ən güclü yükü maşınlarımız nə qədər tuturlar? Biz bu insanlar hələ o texnikanın olmadığı dövrdə bunu məcbur gətirirlər. İkincisi, heykəllər, orada stelolar var. Ən qədim heykəllər. Niyə biz deyirik ki, Türklərdə bu adətdə bütpərəstlik, bütə sitayiş qədim. Bu yenə Anadoludan çıxdı. Bir qəribə sizə əhvalatı danışım. Bəlkə də o dinləyicilər üçün maraqlı olmaz, amma çox ənənə burada diqqəti cəlb edir. O Klaski həmin abidəni açdı. O görürdü ki, Türklər, o günkü Türklər gətirib qoyun kəsirlər, qurban kəsirlər həmin ərazidə. Ərazidə bir, belə deyim, təbiətcə o qədər də zəngin deyil. Bunlar nə gətirirlər burada, qurban kəsirlər? Qeyd edir ki, mən sual verirdim ki, niyə siz burada nəzir verirsiniz, qurban kəsirsiniz? Deyir, babalarımız gəlib burada həmişə qurban kəsir, dua edir. Biz də bunu davam elətdiririk. Əvvəl düşünülürdü ki, bu Bizans dövrü abidəsidir. Qazlılar dünyanın ən qədim məbədi çıxdı. O bütpərəst məbədi. Və görürsünüzmü, hələ də bu sual qalır. Bunlar nə cür ucaldılar bu Bu suallara rəsmi tarix yeni cavab verə bilmir. Tədricən, siz arxeologiya elmi bu günləri təkcə tarix elmi deyil də, multidisiplinarlar tədqiqatların qovşağında olan elmlərin inteqrasiyasını tələb edən elm sahəsidir. Yəni biz 19-cu əsrin, 20-ci əsrin birinci yarısındakı arxeologiya ilə bugünkü arxeologiyanı fərqləndirməliyik.
Bugünkü arxeologiyada təbiət elmlərinin nümayəndələri, dəqiq elmlərin nümayəndələri o iştirak edir. Məsələn, təsəvvür edin ki, ən dəqiq elmlərin nümayəndələri bu qazıntılarda iştirak edilməsəydilər, o asteroidin düşməsi haqqında həmin abidədə informasiya var. Bunu dəqiq elmlərin nümayəndə Edinburgh Universitetinin nümayəndələri, astronomiya ilə məşğul olanlar müəyyənləşdirdilər ki, belə bir hadisə olmalı. Buna görə də, əlbəttə, tədricən bunun sirri açılır. Ən azından mexanika qanunları var idi. Bu insanlar empirik biliklərə sahib idilər. Texnologiyalar yox idi. Amma empirik biliklər mövcud idi. İndi buna cavab tapmaq lazımdır ki, təcrübi biliklərin hansı imkanları var idi ki, bunlar kərxanada birincisi bu ağırlıqda daşı kəsə bilirdilər. İkincisi çıxarıb gətirə bilirdilər. Və üçüncüsü sosial baxımdan. Mezolit dövründə biz deyirik ki, kollektiv cəmisi 100 nəfər, 200 nəfər idi. Bu işi görmək üçün ən azından bir 500.000 nəfər adam lazım idi. Tarixlər deyirlər, deyilməsə bəşəriyyət olur. Yəni, bizdən əvvəl bu planetdə daha böyük bəşəriyyətlər, insanlar yaşayırlar. Və onlar yox olub gedirlər müharibələr məsələsində. Bu barədə rəsmi tarix nə deyir? Bilirsiniz necədir? Arxeologlar biraz fakta söykənən adamlardır. Yəni, arxeolog üçün ən vacibi əlahəsət faktdır. Yəni, gəlmişdən sözü təsdir, rastmanda bu böyle sözü insanlar iskeletlərini şəkildən çəkillərsiniz. Xəyarlı olsun bəqdən, xəyarınız var ya şəkildə olmayın. Siz gəlin belə danışaq da, ən qədim dövrdən bu günə qədər. Yəni, müəyyən hallar olur ki, doğrudan da 2 metrdən hündür insanlar olur. Bugün də var. Amma bütünlükdə insanların boyuna gəldikdə, ölçülərinə gəldikdə, biz arxeoloji materiallara əsaslanırıqsa, qəbir abidələrinə, paleontopologiyaya inanırıqsa, bu faktlar göstərir ki, elə indiki insanlardan bəzi, düzdür, müşahidələr göstərir ki, bir qədər biliklər artdıqca, mədəniyyət inkişaf etdikcə bir qədər kiçilmə var. Amma o deyilən kimi ki, yalnız şayədir. Şayət. Digər tərəfdən bir şey də deyim. Yəni, insan nə qədər ki, təbiətin bir hissəsi idi, canlı təbiətdən ayrılmamışdı, mənimsəmə təsərrüfatı mövcud idi. Bunda böyük bəlalar, xəstəliklər yox idi. Çox maraqlıdır ki, ilk mədəni buğdanın, ilk mədəni arpanın, meyvələrin meydana çıxması ilə, heyvan bəslənilməsi ilə xəstəliklər başlayıb yaranmağa. Bax, bu da problemdir. Məcbur oldu. Təbiət, canlı, ana təbiətdən qidalananda insan sağlam idi. Əvvəlcədən başladı xəstəliklər. İndi özünüz təsəvvür edin ki, yəqin ki, bizim uşaqlıq vaxtımızda bu qədər xəstəlik yox idi. İndi görürsünüz ki, hətta xəstəliklərin yaşı cavanlaşırdı. Əvvəl 50-60 yaşında olan hava bilir, hər şey bilir, yemək işməyədir, hər şey zəhərləmiş. Əsas da odur. O mədəniyyətin gətirdiyi bəlalar. Bu tarixin tarix adı bilirlər, o barədə çoxlu videolarına götürülür, baxmamışsınız. O alternativ tarixçilər rəsmi tarix elminin cavab tapa bilmək sualları ortaya çıxarır. Bilirsiniz, necədir? Ümumiyyətlə, bir var peşəkarlar, bir də peşəkar olmayan insanlar var. Peşəkar olmayan insanlar, yəni peşəsindən istifadə edən insanlar,
mütəxəssislər, bir də var diletantlar. Diletantlar həm elmə töhfə verirlər, həm də ziyan verirlər. Töhfələri nədəndir? Töhfələri ilk növbədə onlar axtarışdadır, maraqlanırlar, ideyaları verirlər. Amma ziyanları nədədir? Onlar nə cür düşünürlərsə, əsas olmadan elə və təqdim edirlər. Məsələn, Şumer mədəniyyəti haqqında o qədər yazılar var ki, biri yad planetlərlə bağlayır, biri nə bilim də, sözüm onda yox. Amma arxeologlar əsaslanır, yenə deyirəm, artefaktlara, arxeoloji mənbələrə. Bu mənbələr heç vaxt aldatmır. Yazılı mənbələr insanı aldada bilər. Nəyə görə? Onu da deyim. Yazılı mənbələr informasiyanın ötürülməsi üçündür. Bunu yazan insan bilir ki, bunu informasiyanı ötürmək üçün yazır. Amma arxeoloji mənbənin fərqi nədir? Arxeoloji mənbə informasiyanın ötürülməsi üçün yazılmır. Bu mənbələr nədir? Maddi mənbələrdir. İnsan həyatı ilə bağlıdır, onun ölümü ilə bağlıdır. Yəni, insan mövcuddursa, bu həyat şəraitini qurmalıdır. Ev tikməlidir, məhsul istehsal etməlidir, ev avadanlıqlarını yaratmalıdır və s. Bax, bunları öyrənməklə arxeolog onların gündəlik həyatını öyrənir, keçdiyi həyat yolunu öyrənir. Və bu biz üçün qiymətli informasiyadır. Amma onu yaradanlar fikirləşmirlər ki, arxeologlar gəlib həmin maddi mədəniyyət qalıqları ilə onların həyat mənzərəsini bərpa edəcəklər. Yaratmaq istəyirsə, mən şəxsən Qurşağıda torpaq sahəsi. Yəni, orada həm yaşayış yox idi. Onlar bölünmüş dağıtı, Furqan qalandı orada, şəxsən ölür, bir neçə dərinlikdə saxsı hissələr baxmışam. Bunu da olmadı. Demək olar ki, orada ölən insanlar yaşayırlar. Saxsı toxumusu şübhəsiz belədir. Və biz o bir neçə torpaq haline gəldi. Arxeologiyada bilirmişsin, mədəni təbəqə. Bax, o saxsı dağlıqlar varsa, deməli o mədəni təbəqədir. Mədəni təbəqə insan fəaliyyəti nəticəsində yaranır. Bir var geoloji təbəqələr. Əgər insan o ərazini tərk edirsə, müəyyən vaxtda, deyək ki, 100 il ərzində, 1000 il ərzində o təbii proseslər nəticəsində aşınmadır, küləyin gətirdiyi tozlardır və s. Bundan nəticəsində tədricən təbəqə yarana bilər. Orada həmin deyim ki, öncə yeri, ona halmasa torpaq yarı bilməzdir və s. Yox olur. O elə hallar olur. Məsələn, Quba Xaçma zonasında nə qədər istəyirsən elə abidələri var. Məsələn, baxırsan, orada bir-birindən mədəniyyətlə fərqlənən təbəqələr var. Deyək ki, Molla Burxan Xaçmaz rayonunda, yaxud Sərkərtəpə. Sərkərtəpənin alt təbəqəsi 4 metrə qədər. Tunc dövrü abidəsidir. Tunc dövründə burada yaşayış olur. Sonra bunu tərkibiyiblər ta 8-ci əsrə qədər. 8-ci əsrdə oradan yenidən məskən salırlar. Eləcə də Molla Burxanda, Sandıqtəpə, Quban kənarındadır. Və ərəblər gələndə o abidə dağılıb. Əvvəl rəhmətli Cabar müəllim özü Qubalı idi. Hesab edirdi ki, o təbəqə var aralarında, bir 10 santi təbii yaranmış təbəqə idi. Sonra məlum oldu ki, abidənin bir tərəfində o təbəqə yaranıb, o birisi tərəfdə heç yoxdur. Ola bilsin ki, orta əsrlərdə, deyək ki, 9-10-cu əsrlərdə, İslam dövründə o lal təbəqəni dağıdıblar. Lal təbəqə nədir? Biz arxeologlar ona lal təbəqə deyirik. Yəni, həyat olmadığı dövrdə təbii proses nəticəsində yaranan təbəqə. Bir dəfə təbəqənin uyğunluğu, yəni,
zirvətin bərabərdirsə, biz deyə bilərik ki, orada misal üçün hansı neçə yüz il, yəni neçə min il əvvəl orada yaşamış olur. Yox, biz o keramikaya baxanda deyə bilərik. Çünki arxeologlar həmişə keramikanı çox yüksək qiymətləndirir. Nəyə görə? Keramika ilk süni materiallardan biridir, insan tərəfindən yaranan. Təbiətdə yoxdur. Təbiətdə gil var. Gili yaxşı yoğurub onu bişirəndə olur keramika. Bu keramikanın deyək ki, istehsal texnologiyası var, dekoru var, forması var qabların. Əslində keramika nədir? Belə deyək də, forma və məzmunun birləşdiyi mədəniyyət fenomenidir. Bax, o keramika bizə hətta 30 illərə qədər devri müəyyənləşdirməyə əsas verir. Misal üçün, arxeologdan soruşsan ki, bu keramika hansı dövrə aiddir? O deyər ki, məsələn, 12-ci əsrin birinci rübü. İndi müasir texnologiyaları var, müxtəlif tarixlənmə üsulları, hansı ki, dəqiq il verir. Onu ilə gedib biz laboratoriyada bunu aydınlaşdırsaq, görərik ki, 5 il, 10 il fərq elədi. Baxımdan keramika çox maraqlı bir arxeoloji faktdır. Siz indi o keramikadan götürsəydiniz, arxeolog baxanda deyə bilərdi, bu Tunc dövrüdür, ya Neolitdir, yaxud orta əsrlərdir, ya Dəmir dövrüdür. Hansı minilliyə aiddir, yaxud hansı yüzilliyə aiddir. Anadolu'yu fakat bir defa gibi Rusya Avrupa'ya geliyor. Arşitektura ilişkisi Volkan Albani Budilerni iddialı kimlikte aslında Selezya. Yani böyle bakanlığı Katalon, Sahara, İtalya İtalya əlaqələr var idi. Çünki Roma imperiyası ilə Qafqaz Albaniyasının münasibətləri oldu. Romalılar Qafqaz Albaniyasını ələ keçirmək istəyirlər. Bunun da səbəbi nə idi? Böyük İpək yolu. Böyük İpək yolu antik dövrdən başlayır və o zaman Böyük İpək yoluna kim nəzarət edirdisə, dünyanı o idarə edirdi. İki, o dövrün feodal dövləti var idi. Roma imperiyası, bir də Parfiya dövləti. Parfiya dövləti ilə Roma İpək yolu uğrunda mübarizə aparırdılar. Roma çalışırdı ki, Parfiyanın nəzarəti altında olan o böyük İpək yolundan Qafqaz, Azərbaycan, Albaniya marşrutunu ələ keçirsin. Parfiyanı məhdum eləsin. Çünki həm Mərkəzi Asiyada, həm də Qafqazda bu yol Parfiyanın nəzarətində idi. Ona görə eradan əvvəl 65-ci ildə, 66-65-ci ildə Albaniya ilə Parfiyanın, Romanın döyüşləri oldu. Kür çayı sahilində vuruşurlar, Aladan çayı yaxınlığında iki məşhur döyüş oldu. Ondan başqa problemlər var. Zaten orada Udinli şəhəri var, İtalya'da Udin xalqı var, vesaire. Çünki siz onlar hamısı bir var hipotez, bir var reallık. Troya bazı danışırlar, Yunanistan bazı danışırlar, yani Troya'ya danışırlar. Albaniya ilə Romanın mədəni iqtisadi əlaqələri olub, bunu heç kim dana bilməz. İkincisi də açıq danışaqda, Albaniya bizimdir. Biz təbii ki, istərdik ki, bizim mədəniyyətimiz məşhur olsun. Amma təbii o dövrdə müəyyənləşdirən memarlıqda Roma idi, Albaniya deyildi. Yəni biz onlardan nəyisə öyrənirdik. Necə ki, bugünkü gündə
müəyyən standartlar var ki, hamı çalışır ki, o standartlara uyğunlaşsın. Hər bir dövründə aparıcı dəbiləri var. Məsələn, əgər orta əsrlərdən danışırıqsa, orta əsrlərdə bəli, orta əsrlərdə müsəlman dünyası dəbi müəyyənləşdirildi. Çünki aparıcı sivilizasiya idi. Roma dövründə, antik dövrdə, Roma idi, Yunanistan'da. Biz niye deyirik ki antik dünya? Antik dünya deyəndə nəyə nəzərdə tutulur? Yunanistan və Roma. Öyle bir Azərbaycanda bir qaydalarımız var mı ki, bu iskeletler kullanmaya, onları göndersinler, laboratuvarı tanımlayan demek ki, Xaricə. ve xarici Avrupa Bilirsiniz, ən problemli məsələlərdən biridir. Ümumiyyətlə, mədəni irsin ölkədən çıxarılması qanun üzrə qadağandır. Yani bu da mədəni irs sahibi. Çünki uzun müddət şərq ölkələri qarət edilir. Avropa muzeylərini, o cümlədən də məsələn, Fransanı götürək, Saint-Germain muzeyini. Saint-Germain muzeyində bugün də lirik rayonundan çıxan son tunç, erkənləri döyül materialları zəngindir. Amma Fransa birini də qaytarmır. Çünki o vaxtı Jacques de Morgan gəldi, arxeoloji qazıntı apardı, qarət elədi, Saint-Germain muzeyinə daşıdı onları. Hətta Rusiya imperiyası o vaxtı arxeoloji komissiya var idi, Knyaz Babrinskinin rəhbərliyi altında qadağa qoydular ki, icazə vermədilər Morgana Rusiya imperiyası ərazisində qazıntı aparsınlar. Eləcə də Almanlar, Belk, Gəncə Gədəbəy zonasında Daşkəsəndən nə qədər abidələri Şəmkirdə qarətlədi, Almaniya daşıdı. Cumhuriyyət onun qarşısını aldı. Tədbirlər gördü. Sonra da Sovet Azərbaycanı. Eləcə də Misri götürək, İraq, İran, digər şərq ölkələrini. Deməli, bir tasvir edilib ölkəmizdə. Demək, indi arxeoloji material nə cür çıxarıla bilər? Rəsmi şəkildə, sənədləşmə əsasında əgər hansısa material gedirsə, laboratoriya, o analiz olunandan sonra, tədqiqat aparılandan sonra yenidən qayıtmalıdır öz ölkəsinə. Bütün dünyaya aiddir bu, təkcə Azərbaycana yox. Bir Konvensiyalar var. bir vakayda kanun bir Asya'da nasıl ileriydi bu sahada? Laboratuvar olarak ait ölkemizde. Qadağan diyor, çıxarmaq olmaz. Qeyri-qanuni qəti olmaz. Yəni, arxeolog özü də tapıntını ya muzeyə təhvil verməlidir, ya arxeoloji fonda, ya da qoruma. Məsələn, Şəmkirdə biz qazıntı aparırıq. İş bitdi, materiallar işlənildi. Deməli, ondan sonra sənədləşir, akt əsasında təhvil verilir qoruğa. Artıq o məsuliyyət qoruğun üzərinə keçir. Bir de Yunan baktım. Yunan değil de Yunanların berekasında yani faiz etmek düşünüyor. Şuna göre faiz kapitalizme aittir. Miqrasiyalar həmişə olub. Yəni, miqrasiyalar paleolitdən başlayır. Əslinə qalanda ilk miqrasiya nə vaxt baş verdi? İlk miqrasiya hardasa 2 milyon il bundan əvvəl baş verdi. Çünki Qafqaza miqrasiya, ən qədim miqrasiya indi hesablanır ki, hardasa 1,8 milyon il, 2 milyon il arasında olubdur. Bunun da canlı sənədləşdirən iki məşhur abidə var, ən məşhuru. Sonraki dövrlərə aid də var. Amma iki ən məşhur abidə, biri Borçalı elində Manisidir, ikincisi də Qarabağda Azıq mağara düşərgəsidir.
Və bunlar Afrikadan, belə deyilən, bəşəriyyətin eşiği Afrikadır. İlk insanlar orada yaşayır. Onların da miqrasiyası 2 milyon il təxminən bu ərəfədə olub. İlk miqrasiya. Sonra o dalğalar davam edir. Ben uşaq vaxtında 70-ci ildə uşaq olmaq, Sokulova adlı bir kəndi var, orada keçirilmişdi, Sokulova qayrılıqda ama o barədə bir məlumat gözələ bilmədim, onun nəticələri barədə. Qubada Uşağın Sokulova adlı kəndi var. Xuraba, rəhmətli Cəbar müəllim, Familiyası nə idi onun? Xəlilov. Xəlilov. Və Cəbar müəllim Milli Azərbaycan Akademiyasının arxeologiya, etnologiya, o vaxt hələ tarix institutunun tərkibində idi. O institutda şöbə müdürü idi, tarix elmləri doktoru idi, professor, məşhur arxeoloq idi, Qafqazşünas idi, Qafqaz Albaniyası üzrə mütəxəssis. Və Bakı Dövlət Universitetinin tarix fakültəsinin dosenti Abdullah Orucov, Qusarlı idi. Xurabada onlar arxeoloji qazıntılar aparıblar. Alban dövrüdür, ilk orta əsrlərə aid abidədir. Nə tapırlar, Yaşayış yeri, kənd tipli yaşayış yeri olur. orada yoxdan kurulan olmayı, Yox, yaşayış yeriydi. Katakomba tipli məzarlar oldu. Katakompalar var. Xurabada da aşkarlayıblar. Bu son katakombalardır. O katakombalarda əsasən Xəzərlərə aid idi. Yəni, Mingəçevirdə daha çox öyrənilibdi. Qazaxda aşkar olunub. Xurabada da var. Cəvar müəllimləri tədbiqləmişdilər 70-ci illərin sonunda. Xəzərlər ola bilənlərmiş olar. Əlbəttə. Xəzərlər nəyin ki olacaq? Qəbəliyəcə gedib çıxmışdılar. Şəmkirəcə. Şəmkirdə indi biz qazatı Xəzər izləri var. Yəni ki, arxa yox, Xəzərlərə aydınmışlar da bəncə kadar var. Bilirsiniz necə? İndi biz deyirik ki, ayrıdır. Amma o vaxtı indiki sərhədlər deyil. Bunlar elə mən Canaxırda qazıntı apardım. Universitetin xətti ilə 92-93-cü illərdə müşkil arxeoloji ekspedisiya təşkil olunmuşdu. Tarix fakültəsində o vaxtı Yaqub müəllim dekan idi. O sərhəd bölgələrinə 3 ekspedisiya təşkilləmişdi. Biri Muğana, Fərman müəllim rəhmətlik qazıntı aparırdı orada. Sonra Qüdrət müəllim rəhmətlik Balakənddə qazıntı aparırdı. Mən də Müşkürdə, Abram tərəfdə 2 abidə qazıdıq, orta əsrlərə aid. Bir də Canaxır. Canaxır böyük şəhərdir. 140 hektara qədər sahəsi olub. Nəhəngli şəhər Canaxır. İndi Xaçmaz rayonunda Canaxır kəndi var. Canaxar kəndi. Amma ədəbiyyatda o abidə Canaxır abidəsi kimi gedir. Və orada antik dövrdən, yəni eramızın 1-2-ci əsrindən ta 15-ci əsrə qədər mədəni təbəqələr var. O şəhəri massagetlərlə Hunlar salıb. Hunların massagetlərin şəhəri olub. Və o zaman təsəvvür edin, Xəzər boyu ərazidə indiki Mahaçqaladan tutmuş da bizim 5 barmağa qədər Hunların bir şahlığı var idi. Həmin şahlığın mərkəz şəhərlərindən biri idi. Çox təəssüf ki, o qazıntılar yarımçıq qaldı. 93-cü ildə biz sonuncu qazıntını apardıq. Çox möhtəşəm bir abidədir. Hal-hazırda ölkənin şimalında hansı ərazidə daxilində olan qazıntılar? Misal üçün, sayısı 8 il bundan əvvəl Ölkələr İnstitutunun olanda mən də xahiş edirəm ki, mən onlar üçün yardım edin ki, onlar şəhər olduğunda qazı yapmasınlar. Yəni, hakimlik icazə versin. Siz birincisi arxeoloji qazıntı təsadüfən aparılmır axı. Müəyyən məqsəd qoyulur qarşıya.
hansısa Azərbaycan tarixi ilə bağlı problemi həll etmək üçün qazıntı aparılır. Şimal-Şərqi Azərbaycanda düşünürəm ki, bir çox abidələr var ki, onları öyrənmək vacibdir. Bəziləri öyrənilir. Bəzilərində tədqiqatlar aparılmalıdır. Məsələn, Şabran şəhər yeri. O vaxt Rəşid müəllim, Allah rəhmət eləsin, xeyli qazıntı işləri apardı 80-ci illərdə. Amma sonradan 93-cü ildən orada qazıntılar dayandı. 2012-də bərpa elədilər, uzun çəkmədi. Müəyyən səbəblərdən dayandırıldı. Problem nədədir? Bu qoruq sahəsidir. Təsəvvür edin ki, qoruğun üzərində bağçalar var. Pay torpağı kimi ahaliyə verilir. Başdan ayağa problemdir. Yaxud Şəmkirin özündə də o problem var. Xoşbəxtlikdən yenə o Şəhristan hissəsini paylamayıblar. Kəndin, o qədim qala kəndi var. Qədim qala kəndini yarısı düşür abidənin üstünə. İndi qoruğun xəritəsini də qoruq idarəsi ala bilmir. Çünki Əmlak Komitəsi deyir ki, həmin ərazidə insanların mülkü var, mülkiyyəti var, evləri var, həyətyanı sahələri var. Eyni problem deyək ki, Şabran şəhər yerində var. O zonada, məsələn ki, maraqlı abidələr sırasında, Şimal-Şərqi Azərbaycanda unikal abidələr sırasında 5 barmaq abidəsini qeyd eləmək lazımdır. Bu Adətiyyə dağın yoxsa nəyi? O, bir tərəfdən o təbiət abidəsidir. Digər tərəfdən o arxeoloji abidədir. Üçüncü tərəfdən bu dini abidədir. Yəni, yeganə hallarda belə bir abidə olur ki, bu sırf arxeoloji obyekt yox, həm təbiət obyektidir, həm dini obyektdir. Orada məşhur səd var. Vaxtı ikən 20-ci illərdə Paxomov onu tədqiq edib. Qala var, karvansara var. Məsələn, Kemfer olub həmin karvansarada gecəliyik. O karvansaranın izi qalmayıb indi. Yaxud Aliyari orada hətta Yahudi yazılarını oxuyub. Digər təsvirlər, şəklini çəkib, qəşəng o karvansaranın. Sırf Şirvan karvansarası da çox güman ki, o şəklə görə 14-15-ci əsrin karvansarasıdır. Yəni, bunlar hələ tapılıb üzə çıxarılır. Qala olubdur, həmin qala üzə çıxarılmalıdır, sədd üzə çıxarılmalıdır, öyrənilməlidir. Dini obyekt kimi qəribəsi nədir? Hələ eradan əvvəl 3-cü minillikdə o abidə pir olurdu. İndi də Xıdırcında piridir. Yəni, onun tarixi çox qədimə gedir. Yəni, Polskanın 61-ci ildə çıxan, hələ Sovet dövründən güclü vaxtında çıxan kitabı var. Orada o təsvir edir ki, Kür-Araz mədəniyyəti dövründə insanlar bura sitayiş edirdilər. Burada məlumat etmişdik ki, Allah var, Naxçıvanda Amazon kanalı axtarırlar, yəni onlarla ölürlər. Yox, rəsmən arxası inşallah. Birincisi, Amazonkalar kimlərdir? Bunu aydınlaşdıraq. Amazonkalar o rəvayətə bənzər bir informasiyanın nəticəsində Yunan. Əgər yaxşı idisə Yunanlar niyə özlərinə aid eləmirdilər onu? Qafqaza aparıb çıxarırlar, ya başqa yerə aparıb çıxarırlar. Bunu yapıb, Qafqaz niyyətlərin baxımdan gəlib bilirsiniz necədir? Bu söhbət nədən gedir? Bunun Azərbaycana, xüsusilə Naxçıvana heç bir aidiyyəti ola bilməz. Burada söhbət gedir
ana xəqanlığın mövcudluğundan bu cəmiyyət qadınlardan ibarət cəmiyyət idi. Oğlan uşaqlarını öldürürdülər, qalırdı qızlar. Qadınların cəmiyyəti idi. Bir dəfə bu mübahisə akademiyada qalxdı. Mən onda elmi şurada sual verdim onun tərəfdarlarına. Dedim, bax, qadınlar da oturub, kişilər də oturub. Kişiləri mən demirəm. Hansı qadın öz balasını öldürməyə icazə verər? Oğlunu öldürməyə. İnsani baxımdan. İkincisi, bu cəmiyyət yaşamaq üçün, yəni bu ahali artmaq üçün nə olmalıdır? Bunlar hansısa bir kimlərlə görüşməlidirlər də, evlad olmaq üçün. Belə çıxır ki, bu mənbə də yazır ki, bunlar vaxtaşırı başqa tayfalarla, skiflərin adını çəkir və s. görüşürdülər, onlardan uşaqları olurdu. Yeri gəlmişlər, Nizami gəncləri İskəndərnamədə yazır ki, bunun Bəbəri yaxınlığında qadın Nişanəni, onu hamı ona əsaslanır ki, Bəbəri yaxınlığında qadınlar yaşadığı ərazidə qadınlardan ayrıca 130 min kişi yaşayırdı. Siz Nizami şairdir, o bədii təxəyyülün məhsul, böyük şairdir, ona söz ola bilməz. Amma siz gəlin real danışanlar, bəşəriyyət nəyin üzərində qurulur? Harmoniyası var da bəşəriyyətin. Yəni, bütün canlılar dişi və erkəkdir. Həyat bunun üzərində qurulur. Niyə o 6 güşəli ulduz müqəddəsdir? Onu yahudilərlə bağlayırlar ki, Davidin. Orada 2 üçbucaq kəsişir. Yəni, kişi qadın başlanğıcıdır. Həyatın simvoludur. Yəni, bu başlanğıc olmadan həyat mümkün deyil. Bütün təbiət bunun üzərində qurulubdur. Yəni, bu anormal bir haldır ki, bir cəmiyyətin kişi və yaxud qadın hissədən ibarət olmasını düşünmək. Yəni, harmoniya olmalıdır. Harmoniya əsasında bəşəriyyət inkişaf edir. Harmoniya pozulanda o cəmiyyət dağılır. Vaxtiyonu qaynaqlı deyilmişsiniz də, seçim tarixçiləri həm vaxtiyon, həm də Qarabağın iddialarını ortaya qoyulmadılar. O vaxtlarda seçimlər orada yaşayır. Qarabağda, Naxçıvanda. Bilirsiniz, Azərbaycanı sevən, qanında Azərbaycanlı qanı olan insan, inanmıram ki, bu hipotezi qəbul eləsin. Fərziyəni. Yəni, söhbət keçən tarixçilərindən gedir. Hətta tarixçilər kimlərdir? İnsanlardır da bizi kimi. Fakt yoxdur. Hansı bir arkeoloji fakt var? Arkeologlar fakta əsaslanır. Bu məsələdə ondan erməni tarixçiləri ilə mübarizə aparır. Erməni yaza bilər bizim adımıza. Yəni, Azərbaycan xalqının evlatlarının atası da var, anası da var. Başa düşdünüz məni? Yəni, bu bizi istəməyənlərin düşünürəm ki, fəaliyyətinin nəticəsidir. Siz məsələləri baxarsınız. Yox, mən bilirəm o məsələləri. Açığını deyim, belə bir dissertasiyada yazılmışdı. Yaxın müəllimlər demişdi, bu yaxın müəllimlər məsələdə xəməni var. Yaxın müəllim Tomirizi deyir, o başqa şeydir. Massagetlərin hökümdarı Tomiriz. O başqa məsələdir. Massagetlər bu realdır. Amma Amazonkalar bu uydurma bir şeydir.
onu bizim xalqımızın adını atmaq istəyirlər. Yəni Azərbaycanlı qadının burada nüfuzundan söhbət gedir. Azərbaycan ailəsindən söhbət gedir. Onsuz da Azərbaycan ailəsi bugünkü günümüzdə Milləti təmin etməliyik Amazonka məsələsini. təbii. Sonra Uraq məsələsi gələndə, Uraq məsələsində bilirsiniz ki, əllərdə qabaqdan deyilən təsdiqatı, əllər dövləti olur və s. vaxtdır. Qəti ermənilərə onun dəxli yoxdur. Son vaxtlar nəzli alimlərlə başlıqlar deyilər yox. Əlbəttə keçənlər, əlbəttə bu keçənlərin nəzlərə aid dövlət olur. Deyil. Və bilirsiniz, o Evruşlara aid. adətən belə bir hal var. Tarixdə böyük rol olmayan xalqlar öz tarixlərini şişirtmək üçün uydurmalara yaratırlar. Elə uydurmalar edirlər ki, məntiq onu qəbul etmir. Ermənilərin hansı əsərini qəbul eləmək olar? Çünki hamısı başdan ayağa saxtakarlıqdır. Tarixi olmayanlar özlərindən tarix uydururlar. Reallıq bundan ibarətdir. Bunu yadda saxlamaq lazımdır. Böyük xalqlar, nüfuzlu xalqlar heç vaxt uydurmalara, şişirtmələrə, özlərindən xəyali tarix yaratmağa meyilli olmuyor. Çünki qüdrətli olurlar, buna ehtiyac duymuyorlar. Amma kimlər ki, həmişə kiminsə hakimiyyəti altında olur, onlar daim tarixi uydururlar. Onlar Anadolu'lar tarih değiştirmek için biz sarı bakıp bir şey değil, bence başka şey değiller. Tarihi değişikle vaktaşırıyor. Yok, biz məşhur bir Fransız tarixçisi var, onun yaxşı bir sözü var. Hem de yadıma düşmür. Bir acaba görürsən nə vaxtsa həqiqi tarix yazılacaq. Aslında. Kimerle səhəri onu qabardırlar. Səhərin üstüne keçirlər. Mən niyə deyirəm ki, yazılı qaynaqlar informasiyanın ötürülməsi üçündür. Amma arxeologiya fərqlidir. Arxeologiya. Ona görə arxeoloji mənbələr mötəbərdir. Bu, niyə elmdə arxeoloji mənbələri hamı qəbul edir? Düz deyirsən, durumu uydurma deyərsən, kim inanacaq sənə? O, arxeologiya elədir ki, faktdır. O faktı sən başqasını aldada bilərsən. Mütəxəssis aldada bilməzsən. Mütəxəssis baxan kimi bilir ki, bunun etnik mənsubiyyəti nədir bu materialın, bunun dövrü nədir, funksiyası nədir. Ona görə arxeoloji mənbələr, bunlar qərəzsizdir. Yəni, deyək ki, bir kobud bir misal deyirəm. O keramikanı tapırsansa, keramikadır da. Həmin keramika informasiyanın ötürülməsi üçün deyil axı. O, hansısa funksiyanı, utilitar funksiyanı yerinə getirir də. Arxeologiyanın burada şərhi nədir? O materialın dövrünü müəyyənləşdirir, təyinatını müəyyənləşdirir və dekoru əsasında həmin insanların ideologiyasını müəyyənləşdirir. Fakir şəhid tərəfi farklı Allah rəhmət eləsin, dostluyduk, indi olmasın. Çox yaxınlıydıq. Hayk ondan. Siz əslində şimali baxırsınız əslində. Deməli, belə çıxanda mənim atam Qubağlıdır.
39-cu ildən Bakıya gəliblər. Ondan sonra müharibəyə gedib, müharibə iştirakçısı qayıdıb Bakıda yaşamışıq. Sonra mən Şəbranda işləyəndə, qazıntı aparanda, bizim Qubada qonlar var. Şərəfəddin dayı, Allah rəhmət eləsin. Dedim, ay Şərəfəddin dayı, istəyirəm baba yurdumu görürüm. Ki, kökərdən. Dedi, səhər atları hazırlayaram, gedərik. İndi oraya yol, şey yol, neyinə gedəcəyik. Bir at özümündür, birinə də mən. Getdik, o gedikdən qalxdıq İdrisi tərəfə, orada gördüm bir meşəli idi. Gəldi meşəliyə, dedi, bax bu meşə vaxtıkən sizin kəndiniz idi, cığır qalmışdı, küçə. Dedi, bax bu küçə sizin küçədir, babamın küçəsidir Şamil kişinin. Biz deyirdik, yalan deyərəm, birdən düz çıxmaz, təxminən bax buralarda idi. Demək, kənd qalmıyor. Kənd köçüb hamı gedib, oraları meşə basıb. Heç bir əlamət də yox. Kəndi, deməli, İdrisi deyirlər, Lahıc deyirlər, yəni qonşu kəndlər olub da, indi məsafə bilinmir ki, hansı haldədir. 2 dənə kənd qonşu olub, orada deyib bir dənə kənd qalıb, gedikdə biraz yaşayış var, o gedik tərəfə, o zonadır da. Orada gedik qalıb, üstünə qışlaq qalıb, qalan hissələri meşə basıbdır. Belə, amma bir Qubalı kimi mən borcumu vermişəm. Doktorluq dissertasiya. Şimal-Şərqi Azərbaycandır. 9-15-ci əsrlərdə. Şahın əlində sağlığında müsavi götürdü. Müsavi götürdü, sonra xatir onu böyüməkində. Çox şey yaxşı, mənə Ermənistan'da oldu. Yaxşı bilirmiş. Allah rəhmət eləsin, çox yaxın. Nəysə, o cümlədən dedi ki, bəs səfirlərdə və Şirvanşahlar dövlətində və rəsmidir, Fars ili oldu. Bilirsiniz necədir? Dil məsələsi biraz incə məsələdir. Birincisi, bəli, Şirvanşahlarda da deyək ki, eləcə də Atabəylərdə də Fars dili niyə rəsmi dövlət dili? Birincisi, ondan başlamaq lazım idi ki, Səlcuqlara qədər rəsmi dil ərəb dili idi. Ta Səlcuqlar. Səlcuqlar gələndə, məsəl üçün, Türk dilini rəsmi dili elan edilməli. Böyük bir imperiya yaratmışlar, yaxın şərqdən ta Çinə qədər. Özü müsəlman mədəniyyətinin inkişafında, İslam sivilizasiyasının inkişafında Səlcuqlar çox mühüm rol oynayıblar. Amma dilləri bunlar Türk dili olsa da, Türk dilində danışsalar da, kərgüzarlıq Fars dili idi. Və Fars dilini bunlar gətirdilər yazı dilinə, elm dilinə, dövlət dilinə. İndi bizimkilər çoxsa deyir ki, o mənfi mənada, bəzən görsən uşaqlar birbirine də, Monqolsa, Monqollar Azərbaycanın inkişafında özünə məxsus rol oynayıblar. Biz bu tarixi olduğu kimi bilmirik. Yürüyeceğim bir şey sevdiğim, ben uşağa baktı, biz kuşakta yedik Azərbaycan dili, Azərbaycan, biz dedik Moğol dili. Biz o Türk dilini Təşkil biz öğrendim ki, mesela xınalıqlı var, başka lezzetiyle xalqlar da Moğol dillər, Moğol dillər tarixən Azərbaycanlara, yeni Türklərə. Hətta mən sonra çəkdim ki, o dillər yoxdur, o dillər ümumiyyətlə Azərbaycanlara tarix deyirlər. Bu nə məsələ? Tarix. o bilirsiniz, qarşılıqlar var, o ərəb mənbələrində görürsən çox vaxtı erməni mənbələrində səhv salırlar onu.
O ki qaldı Monqollara. Monqollar doğrudan da Türk dilini rəsmiləşdirdilər. Birincisi, yalnız Monqollar dövründə Azərbaycanda Türk dilində sikkə zərbinə başlandı. Sikkə isə dövlət atributu idi. Bunların tolerantlığına fikir verin. 3 dildə deməli fərman verilirdi. Türk dilində, sonra ərəb fars dilində, bir də ki, xalq hansı dilə mənsubdur. Və dövlət dili, kəlgüzarlıq keçdi Türk dilinə. Monqollar dövründən başlandı. Niyə biz deyirik ki, 13-cü əsrdən bizim artıq yazılı ədəbiyyatımız var. Bu şəraiti yaradan Monqollar idi və məktəblərdə Azərbaycan dili keçirilirdi. Azərbaycan dili ədəbi dilə çevrildi. Bir məsələ toxunmaq istəyirəm, vaxtında Gəncədə Rəsuldan nə görürsünüz? İstiqbali getir. Bilirsiniz, o məsələsi. Bəli. O məsələ bilirsiniz, Rəsulzadə böyük ideolog idi, böyük siyasətçi idi. Bu kişilər böyük kişilər idi. Azərbaycan dövlətini yaratmışdı, bərpa elədilər. Yaratmadılar, bərpa elədilər. Cumhuriyyəti. Şərqdə ilk demokratik dövlət. Yəni, Rusiya işğalı ilə Azərbaycan dövlətçiliyinə fasilə verildi. Yəni, dövlətçiliyimiz əldən etmişdi. Bu kişilər Azərbaycan dövlətçiliyini bərpa elədilər. Və o Nuru Paşa gələndə ki, Azərbaycan, Türkiyənin, Osmanlının bir parçası olsun, bunu Cümhuriyyətin üzvləri qəbul eləmədi. Eləcə də onların əsas ideya rəhbəri orası düz deyirsiniz, amma bu barədə razılıq etmək onlar yoxdur. Təkcə Osmanlılar yox, həm də yeni müsəlmanlar, müsəlmanlar cevab deyirlər ki, bəli, biz Osmanlılar bir yerdə olmalıyıq. Allah'ın da başa düşürəm. öyle müsəlmanlar bölünməsinlər, bölünməyiz. Orası elə idi, çünki imdad Osmanlılardan gözləyirdi ahali. Yeganə sığınacağımız dövlət Osmanlı idi. Amma bu kişilər Azərbaycan dövlətçiliyini bərpa eləməyə qarşılarını qoymuşlar, ona da nail oldular. Rus silahı ilə bu dövlət aradan götürüldü, yenə qan tökmədilər də, gördülər ki, mümkün deyil, hakimiyyətdən getdilər. Bunlar, siz maraqlı bir məsələyə toxundunuz. Çünki o zamanın ziyalılarının anlamı nə idi? Etnik baxımdan o millətlərə bölmə İslam dünyasında yoxdur. Var müsəlman, qeyri-müsəlman. Allah ölənlərinizi rəhmət eləsin, mən böyük qardaşıyım. Ölənə qədər soruşanda deyim, mən müsəlmanım. Deyim, arayım. Çeçen də müsəlmandır, Ərəb də müsəlmandır, Fars da müsəlmandır. Atı mən uşaqlıqdan öyrənmişəm ki, soruşanda kimsən deyirəm müsəlmanam. Sayın müəllim, hələ mən 25 il olan əvvəl paylaşmışdım Rızanın Cəfərovdan ki, o Azərbaycan əməli başlı üsulları mümkün olmalıydı. Burada İngilizlər Cəzir İlhan Əbinin bu çıxışı var. Bilirsiniz ki, suverenliği yarıcı edir o ülkenin. Ondan başka esasçı davası kurmuşlar yerde Müslümanlara. Nasıllar ki, liderlerimiz Osmanlılar bir yerde olan, Osmanlılar da yok dediler. Sonra Kafkas'ın Dağlı Respublikası, onlar da yok dediler. Müslümanlar birleşmeliler güçlü olmak için. Aslında ne oldu? Aslında pis oldu. O zaman öyleydi ki, bunlar mütərəqqi ziyalılarıydı. Mütərəqqi ne demek? Müslüman olsaksınlar Allah'ın kazanlar bugün bırakmasın. Bizim indi burada fikirlərimiz ayrılır nəyə görə? Bunlar sivil
eyni zamanda müsəlman dövləti yaratmaq istəyirdilər, qanuna əsas olan dövlət. Bunu da yaratdılar, parlamentli bir respublika, ideal bir dövlət yaratmışlar. Amma dövr başqa dövr idi. Hətta o birləşsəydilər də deyək ki, yenə bir nəticə olmayacaqdı. Türkiyənin müsəlman olaraq biz çalışmalı, Allah'ın razılığını kazanmalı. Onlar sən istəyirlər, Fransiyada, İngiltərə razılıq kazanmalı çalışmalı. Elə deyil. Heç bir mən o fikirlə razı deyiləm. Həqiqət həmişə arzun oldu, Reallık bundan ibarətdir ki, o kişilərin heç biri nə İngilizcin, nə Fransızın, nə Amerikanın hakimiyyəti altında qalmaq istəmirlər. Onlar müstəqil Azərbaycanın ideologları. Yeni Müslümanlara da esaslı yanması gördülər. Birləşmə gerekçisi, ilhaqçısı. Siz gəlin real danışaq da. Bunlar bir dəfə bilməm Şahin Mustafayev'i tanıyırsınız ya yox. Türk Akademiyasının prezidenti. O bir dəfə mənə danışdı. Deyir, Azərbaycan cəmiyyətinin xadimləri haqqında bir kitab hazırlanmışdı. Özbək akademiki yaxınlaşdı mənə. Dedi, Şahin Məcidoviç, sizdə gör, nə cür yüksək səviyyəli ziyalılar olur. Bunlar da böyük kişilərdir. İndi o başqa məsələ ki, bu hakimiyyəti saxlaya bilmədilər. Əvəzində bilirsiniz necədir? Yəni belə orası zaten sözləri ilə deyək, azadlığı xalqa dadızdırdılar. İndi mən hətta o gün bir tədbirə dəvət edildilər. Orada çıxış edəndə dedim, Azərbaycan Arxeoloji Cəmiyyəti Bakı Dövlət Universitetində yaranır. Əksəriyyəti də qeyri Azərbaycanlılar idi. Amma onlar o Cumhuriyyət dövründə artıq bu dövlətin ideologlarına çevirmişlər. Paxomov təmiz Rus idi. Amma baxıram ki, 24-cü ildə yazır ki, yazmır inqilab, yazır perivarot. 28 apreli mən təəccübləndim ki, bu Rus olar. Çünki o cəmiyyətdən çıxmışdı da. 28 apreli perivarot kimi qeyd edir. Çevriliş kimi, inqilab kimi yox. Orada bu mübahisəli məsələdir. Mən o kişilərin tərəfdarıyam. Allah onlara rəhmət eləsin. Bu dövləti yaratdılar. Əgər onlar bu yaratmasaydılar, Dəstuzada düzdür. Nəyin bahasına olursa olsun biz Bakını almalıyıq. Bakını almağına çox şey qazandı Cumhuriyyət. Və Azərbaycan Respublikasının o ərazi vahidlərinin həllində, sonra Bakının Azərbaycanda Lenin bilsən nə istəyirdi? Lenin istəyirdi ki, Bakı nəyin bahasına olursa olsun Rusiyanın tərkibində olsun. Bu kişilər qoymadı onu.